Göyçay rayon sakini Bəhram Abdullayev öz torpaq sahəsinin absurd ittihamlarla əlindən alındığını bildirdi. Belə ki, Bəhram bəy 2000-ci ildən 2016-cı ilə kimi istifadə etdiyi torpaq sahəsini bələdiyyədə çalışan Səyyaf Səmədov adlı şəxsin əli ilə qonşusu Rafiq Əliyev adlı şəxsin saxta sənədlərdən istifadə edərək öz torpaq sahəsindən çıxarıldığını bildirir. Məhkəmə isə məsələni vətəndaşın xeyrinə həll etməsi üçün vətəndaşdan 8200 manat məbləğində pul tələb edib. İşi yerinə yetirə bilmədikdə isə vətəndaşa 8200 manatdan cəmi 1200 manat geri ödəyib. Mənim problemim İslahat Komissiyası döyülüb, bölünüb verilən torpaqlarla mənə düşən, ailə üzvələrimə düşən torpaq payı dağ ətəyi olub, yararsız torpaq olub, neçə illər əkim olmadı, heç bir effekti olmadığı üçün 2000-ci ildə İslahat Komissiyası ilə əlaqədar həmin torpaq mənə verildi. Həmin torpağı 2016-cı ilə kimi istifadə elədim, qoşum Əliyev Rafiq yalancı sənətlə gəldi, torpağımdan çıxartdırdı, bələdiyyə Səmədov Səyyafın əli ilə. Həmin torpaqdan çıxarılandan sonra həmin mənim torpağım mənə qayıtmadı. Ondan sonra prezidentimizə məktub yazmışam, telegrama vurmuşam, yoldaşım Mehriban xanıma yazıb, telegrama vurub, ancaq bura Göyçaya gələn məktubların qarşılığında bütün ancaq danışılıb cavab verilən olub bu sənədlərlə ki, bəli, araşdırılıb nəticə cavabı veriləcək. Heç bir nəticə cavabı yoxdur. Bütün məktublar hamısı bələdiyyəmizin işi apresiya məhkəməsindədir. 8200 pulumu alıb, ondan 1600 qaytarıb, qalanın qaytarmır. Məndə deyirlər ki, gələk mən axıra kimi burada özümlə bir şahid aparıydım. Axı şahid mən 5200-ə kimi var, qalanına da əsasən əlimdə sənət var. İcra başçısı da öz növbəsində bu məsələdə vətəndaşın haqlı olduğunu bildirsə də, məsələ hələ də həllini tapmayıb. Kənd sakini polisə edilən müraciətlərində bir faydasını görmədiyini vurğulayıb. Bu işə kim baxacaqdır? Getmişəm mən dünənlərin prokurorluğa getmişəm həmin o işlə bağlı. Prokurorluğa müraciət eləmişəm ki, mən yuxarı gedəcəm bu işdən ötürü. İcra hakimiyyətinə getmişəm. Həmin bu axırıncı son dəfə Mehriban xanıma yoldaşımın adından, İlham Əliyev prezidentimizə öz adımdan qəbul üçün məktub da göndərmişəm, telegrama da göndərmişəm. Başçımız gözəl insandır, qəbul eləyib getmişəm. Bütün yan yoldaşlarına, işçilərinə, nümayəndələrinə deyib ki, o kişinin qanunudur sənəti. O kişi 16 il istifadə edib, 18 ilə kimi də nalogun ödəyib. Həmin çeklər də buyurun, bax burada da hamısı. Çeklərdən belə. 2018-də kimi nalogun ödəmişəm. Bələdiyyə də kağız yazıb verib ki, bəli, Abdullayev Bəhram 2000-ci ildən 2018-də kimi nalogun ödəyibdir. Yəni, bunu mən gərək töküb hamısını dağıda. Orada qərarı veriblər ki, bəli, araşdırıb bu kişinin torpağını verəcək. Başçı da deyibdir ki, burada heç bir məhkəməlik, heç bir işlik iş yoxdur. 18 il istifadəsində olan vətəndaşa torpaq ona məsləhət verilməlidir. Prezidentimiz elə qərar verib. Axı, mənə məsləhət vermirlər. İndi neçə gündür gedib gəlirəm, heç bir araşdırma yoxdur, heç bir işə baxılmır. Başçı verdiyi qərar üzə qaldı bir qıraqda. Sonda isə Kanal 13 olaraq qarşı tərəfin mövqeyini bildirməyə hər zaman hazırıq.